Abşeron əsrlər boyu xalqın mənəviyyatını yaradan bütün elementleri özünde mühafizə edə bilib. Səttar bu prosesi biraz da gücləndirdi. Özünün varlığı ilə, rəssamların içində Füzulidən danışmağı ilə. Bir film var onun haqqında, sağlığında çəkilən. Onu çəkən mənim çox maraqlı bir şey dedi. Dedi ki, şüşənin üzərində o bir mənzərə çəkir. Bütün film onun üstündə qurulur, bir daxili monologu çəkir. Çəkib qutardı bir şəkili şüşənin üstündə, qoydu belə. Biz hamımız belə baxdıq ki, bu şəkili kimə bağışlayacaq? Senarist elə bildi ki, ona bağışlayacaq. Operator elə bildi ki, bu şəkil onundur. Səttar da belə baxdı, gördü ki, şəkil bir dənədir, amma bunun tələb eləyənləri çoxdur. Baxdı, burada nə asan, nə çətin bir şey var ki. Şüşəni sındırdı, hərəsini bir tikə verdi. Bu yadigar qalsın bugünkü çəkilişlər.